Şeytan sözü şatın kökündendir. Şahit ya da şatın yere girdi, ümitsiz oldu. Bakın sizi kim ümitsizliğe sürüklüyse bilin ki şeytandır. Ümitsizlik. Cesaretini kim kırırsa şeytandır. Senin cesaretini kırır, sevinç bacarmazsan. Senlik değil bu, eleme bunu. Bakın kim insanları harama sürüklüyorsa, bir defa içmeyle bir şey olmaz, gel içeyi. Narkotik nedir ki bir defa iğne de vur, ne olacak bir defayla? Bak bir defayla başlayır da her şeyi bakın. Kim sizi narkotike, şeytanlığa, zinaya, içkiye, kumara, yalana, iftiraya, böhtana, sosyal medyada insanların ailesini, özünü rezil etmeye sürüklüyorsa, bunu yayırsa, pis sözler danışırsa, pisliği çoğaldırsa, senin ümidini kırırsa, sana cesaret vermirse şeytandır. Ne edeceğiz? Sınır koyacağız. Tanıyacağız, mesafe koyacağız. Sizin enerjinizi alan insanlardan uzak durun. Onlara vaxt, zaman, kaynak ayırmayın. Allah her şeyi koyup, yolunu da gösterip. Problem bizdedir. Yani problem Kur'an'da değil, Allah'ta da değil. Vallahi belədir. Benim imkanım olsaydı, Kur'an'ı söz insanlara bu cür izah ederdim yani. Benim bir imkanım var, öz şəxsi telefonumla çəkirəm, onunla gösteririm. 10 dəqiqəli bir şey çəkib gösteririm. Ama fikir verin, bizim sosyal medyada, televizyon, radyo bu kadar imkanlar neye sərf olunur? Ben deyirəm ki, ey insanlar, ey elinde bu imkan olan insanlar, siz Allah'a necə hesap vereceksiniz? Sizin elinizde bu kadar 24 saat işleyen bir aparat var, bir imkan var. Adama deyirəm ki, mənə imkan ver, nizamını gəlim yarım saat, pul da istəmirəm, qanalar da istəmirəm, tanıdım. Yok deyir. Mənə saç olmaq lazımdır deyir. Mənə adamları evləndirmək, boşanmaq, ailələrin içərisində olan didişmələri, boğuşmaları gətirib millətə göstərib, onun vaxtını, iradəsini, ağlını çalmaqdır deyir mənim işim deyir. Məgər bu sevinç xanım şeytanlıq deyil. Allah hamımıza ağlımızın, vicdanımızın, iradəmizin haqqını verməyi nəsib eləsin. Bizə də imkan versin ki mən bəziləri deyirlər ki, həyatda Allah varsa niyə şər var, kötülük var. Ona ayrıca bir veriliş çəkərik əgər istəsəniz. Amma burada mən bir şey söyləyirəm. Həyatda şər var, pislik var, zulüm var, niyə var, səbəbi nədir, Allah niyə izin verir? Bu suallar bir başqa şey. Mənim verdiyim cavab kimisə qane edə bilər, etməyə bilər. Ona da cavab vermirəm. Amma bir şey deyirəm. Həyatda şər, zulüm, haqsızlıq niyə var? Bunlardan əlavə daha önəmli bir şey var. Nedir? Bunların cevabını bilmekten daha önemli bir şey. Nedir o? Sen kimin tarafındasın? Şer'i temsil edirsən yoksa xeyri? İnsanların özüne vereceği en önemli sual budur. Ben kimin safındayım? Bir misalla da sözlerimi bitirim istersiniz. Meşe yanırmış Sevinç Hanım. Bütün meşenin qaymağını yiyen, her şeyini yiyen, ağası olan, idaresi olan, yiyesi olan bütün hayvanlar kaçırmış. Qarışqa su daşıyırmış yanan meşəni söndürməyə. Herkes buna el çalıb gülürmüş. Ay qarışqa, sənin deyir daşıdığın damcı ilə bu meşə sönərmi? Qarışqa onlara deyib ki, o aslanlara, o şirlərə, o tülkülərə, mən bilirəm ki, mənim daşıdığım damcı ilə meşənin yanğını sönməyəcək. Amma mən istəyirəm ki, Allah bilsin ki, mənim tərəfim hansıdır. Mən meşəni söndürənlərin tərəfindəyim. Ne güzel. Mən xeyrin tərəfindəyim. Şəri rədd edirəm. Allah da belə buyurur. Əmri bil maruf, nəhi ənil münkər. Ey insan, xeyri çoxald, şərə qarşı dur. Amin. Xeyri çoxaldanlara, şərə qarşı duranlara salam olsun. Çok teşekkür ederim Siracəttin müəllim. Bu 2 saata yaxın verilişimiz uzandı, amma necə keçdi vaxt həqiqətən bilmədim. Allah dilinizə qüvvət versin, ürəyinizə güc versin. Çok sağ olun. Burada bir şey diyeyim ki, bəzən insanlar deyir ki, müəllim deyirsiniz ki, xeyri çoxaldaq. Yəni nə edim deyir, mənim əlimdən nə gəlir? Bu cür verilişləri paylaşın. Bəli. Gözəl rəylər yazın. Nə qədər baxın, xeyri Allah Rəsulü buyurur ki, bir xeyri paylaşmaq o xeyri işləyən adam kimidir. Baxın, nə gözəl. Bizi bəyənin, videomuzda Bəyənsinlər, paylaşsınlar, gözəl rəylər yazsınlar, tövsiyə etsinlər, sayları çoxaltsınlar. Baxın, xeyri çoxaltmaq budur. Ne edim? Ya bu cür gözəl verilişləri paylaş, rəy yaz, çoxalt. Adamları cəlb elə, deyinən ki, belə gözəl bir kanal var, ona üzv ol.
Bax xeyri çoxaltmaq budur da. Yəni xeyri hamı müəllim olsun demirəm ki, hamı həkim olsun demirəm ki. Ya mənim də əlimdən bu gəlir. Nə edəcəm? Bir tıkla bir like qoyub bunu paylaşacağam, bir şey yazacağam da bunun altına. Və bir Allah də biraz bizi aktiv tutacağıq o vicdanımızı. Bəli, Bax o da çox diri gözəl, vicdan, diri tutacağıq. diri iradə, diri ağıl, diri toplum. Diri toplum xeyirləri paylaşan toplumdur. Təşəkkür edirik bir daha Siracəttin müəllim. Videomuzu bəyənməyi, paylaşmağı və kanalımıza abunə olmağı da unutmayın dəyərli izləyicilərimiz. Hələlik yeni videolarımızda görüşərik. Sağ olun.